Yeni Perşolla getdiyiniz yerdə bütün diqqətləri öz üzərində çəkəcəksiniz. Perşol, qanımız qədər qara. Sənə deməmişəm qara geyimi, hamı bizə baxır. Hamı bizə baxır. Qara yaraşıraq mənə, xoşuna gəlir. Qapqara olur bütün qanım. Başlayın, qardaş. Xanımın paltarı Perşolla yox. Bəli, Perşol vasitəsilə. Perşol burada. Gör sən camaqə bizə soruşan şey, mən lazımdır bu. Yumada Perşolla yumada bu şeylərdə. Şəhərin səs-küyündən uzaqda, həyət və bina evləri Masazırda sizi gözləyir. Rahat və sakit həyat üçün Masazır Buildings. Al, bu sənə 2 günlük yeməyin, bu da bizon, enerji mütəfi içərsən. Uşaq hansı məktəbə geçsə deyərsən də mənə? Nə məktəb? Uşağın elə 3 yaşı var ya. Gəl-gəlinə kimi uşaq məktəb yaşını çatar da, hə? Masazırda qalırıq, Şotlandiya burdan daha yaxındır şəhərə. Güvən əmlakda siz istədiyiniz tip obyekt, mənzil, ofisləri tapa bilərsiniz. Güvən əmlak Azərbaycanın ən güclü 4 şirkətindən biri. Gəlin biz məsələnin yaxşı tərəfindən baxaq. Dünyaca ən məşhur 4 şirkətdən biriyik. 4-cü, ye 4-cü. Heç bir üz medala girən biri. Baxın, çox sadə məntiqdir. Əgər 4 ən güclü şirkətdən biri isə, deməli 4-cü. Əgər desəydi ki, 3 məşhur şirkətdən biri, deməli 3-cü olacaqdı da. Bizim şirkətin o bir şirkətlərdə fərqi nədir? Biz insanlara güvən veririk. Bravo, güvən əmlak. Bu, bax bu, düz deyirsən. Çünki mən araşdırdım, o bir şirkətdə paraleldə insan alveri ilə məşğuldur, yaxşı yerə. Durun, cəhli vurmasın bayraq. Durun, gedin bizə bir deviz tapın. Tək olduğumuz bir şey tapın. Biz nədə fərqliyik? 4 əmlak şirkətdə. Aa, 4 əmlak. Güvən əmlak. Azərbaycanda yalnız onlarda xiyar mıdır? Xiyar mıdır? Qrip olmuşsan, tez-tez asqırırsan, baş ağrısı və boğaz ağrın da var. O zaman Qrip Cold iç, sağlamlığını geri qazan. Qrip Cold, bütün apteklərdə. Ay mama! Zəhri var, ay mama, çor ay mama. Gördürsün, sülənirsin küçələrdə. Dərəcən tərrəcin, ha? Sağalacaqsan da, ağıllı bala. Kolqandəmət diş fırçalarını dünya stomatologlarının 4 həkimlərin 3-ü məsləhət görür. Kolqandəmət diş fırçalarını fırçalar. Qardaşım, sən nədən qızı pək yapıyorsun ya? Sən bir tavsiyə etsənə. Mənim öz diş şotkan var da, əlinirəmə bunu ye. Сколько вы хотите, чтобы согласиться? Bax, deyici, nə qədər istəyirsən razılaşmaq üçün? Başa düşürəm, amma cavab verə bilmirəm. Divinatsı çortuna. Deyə bilsəm qızı bəlkə nə olacaq. Please admit it. Bu Azərbaycanlıdır. Bax, bu ingilis deyil. Bunu bizə soxuşdurmayın. Xahiş edirəm. Reklamlarda da sənə bir şey soxuşdururlar. Qaqa, iştirəşmə də.